Adrenalin adında derman yoxdur və bu günləri onlarla cərrahiyyə əməliyyatları diyandırılıb. Bir dərmanın ki manat yarım qiyməti var, altdan onu işbazlar, alverçilər, bilmirəm adını nə qoyaq, 150-200 manata satırlar, hətta bu günləri onu tapa bilmirlər. Bu günləri zəng vurub mənə dedilər ki, bax bu cərrahiyyə əməliyyatları apara bilmirlər. İkinci, fizioloji məhlul 0,9% natri xlor. Çox çətin tapılan dərmandır. Üçüncü, glukoza. Bunların üçü də Ukraynadan gəlir. Təbiidir ki, Ukraynada müharibədir, hər şeyi başa düşürük. Mən bunu bir balaca tənəffüsdə kökünə getdim bu problemin. Deməli, bunu gətirmək üçün böyük bir prosedur qaydalar keçmək lazımdır. Xanım sədir, hörmətli deməli, millət vəkilləri. Mən başa düşmək istəmirəm və başa düşə də bilmirəm. Yəni, bir ayın içində əgər biz Türkiyədən, əgər Türkiyədə bu satılırsa, deməli, rahat, hətta bizim fikirlərimiz var idi ki, biz Türkiyədə satılan dərmanları rahat, deməli, Azərbaycanında da istifadə edə bilərdik. Mən düşünürəm ki, bu problemi təcili həll eləmək lazımdır. Bu proseduru aylarla aparmaq lazım deyil. Bir ay içərisində Rusiyadan, əgər gəlmirsə, Ukraynadan gəlmirsə, Türkiyədən gətirmə məsələsi o qədər də asan deyil. Xarici dərman preparatlarının sənədləşdirilməsi və onların lisenziyadan keçirilməsi prosesi əxsuslar olsun ki, daha əvvəldə deyildiyi kimi mürəkkəbliyini hələ də qoruyur. Və düşünürəm ki, bu dönəm içərisində yaxın keçmişdə bizim komitə iclasında da hörmətli akademik Əhliman müəllimin də təklifi üzərinə yenidən farmasevtik təşkilatların və eləcə də aidatı qurumların, Səhiyyə Nazirliyi, təbib başda olmaqla birlikdə toplantı keçirərək bu problemin həlli istiqamətində asanlaşdırıcı, bürokratik əngəlləri azaldıcı və belə təcili vəziyyətlərdə problemlərin həlli istiqamətində aidatı qurumlar üçün rahatlatıcı addımların və qanunların ortaya qoyulmasına ehtiyac var.